Bahadır Əsgərov 7 illik sambo ilə məşğuldur. 19 yaşlı idmançı bu müddət ərzində müxtəlif beynəlxalq və respublika birinciliklərində inamlı çıxışlarla yadda qalıb. O uğurlarının davamını gətirmək üçün növbəti yarışa hazırlaşır. Fevralın ilk 10 günlüyündə start götürəcək sambo üzrə Azərbaycan birinciliyində Bahadır Əsgərov Siyəzəni 68 kg çəkidər ərəsində təmsil edəcək. Hər gün məşq prosesi gedir. Siyəzəni adını uca eləyəcəm. 2017-də ilk yarışımızdır. İstəyirəm çempionum və Avropa çempionatına Çexiyada keçiriləcək. İnşallah ora vəsiqə qazanım. Beynəlxalq yarış nəticəm olmasa da Azərbaycan çempionatında güləşmişəm, iştirak eləmişəm. Bir çox nailiyyətlər qazanmışam. Yaxın günlərdə Azərbaycan çempionatı keçiriləcək. İnanıram ki, yaxşı olacaq. İnşallah çempion olacaq. Bahadır Əsgərovla yanaşı Şirin Cavadzadə, Əziz Ağa Qəmbərov və Kamran Qasımov da medala iddialı samboçular sırasında yer alıb. Bu idmançılar müxtəlif beynəlxalq və respublika turnirlərində uğurlu nəticələrə imza atıb. Ölkə çempionatında Siyəzəni ümumilikdə 15 samboçu təmsil edəcək. Həmin yarışda bizdən 8 yeniyetmə, 2 gənc və 5 kişilər arasında güləşən idmançımız var. Yarışlara hazırlıq prosesi hal-hazırda texnikanın üstündə işləyirik. Çünki yarışın axırıncı həddidir. Onun dalıdan çəki salınma prosesi gedəcək və normal güləşməli uşaqlar. Ümidlərimiz də var. Ölkə birinciliyindən sonra samboçları Avropa çempionatı gözləyir. Son 5 ildə Siyəzən bu idman növündə ardıcıl olaraq dünya və Avropa turnirlərində təmsil olunur. Qarşıdakı yarışlara müxtəlif yaş qruplarında ümumilikdə 70-ə yaxın Siyəzən samboçusu hazırlaşır. Elmar Əbülfətoğlu, Yusif Məmmədov, Siyəzən.